Salam dostlar, hər vaxtınız xeyir olsun. Böyük Xırdalanda, hündür və quru bir ərazidə, Ağ Parkın arxasında, əla bir yerdə. Uzun illər bundan öncə şəxsi istifadəsi tikilmiş 4 sotda yerləşən 4 otaqlı super belə bir həyət evi çəkib təqdim edirəm. Deməli, bura evimizin həyətidir, bu həyətə 4-5 avtomobil rahatlıqla daxil ola bilir, həyətin üstü naveslə bağlanılır. Burada isə belə bir qaraj hissəsi var. Avtomobil rahat əlavə həyətdən əlavə qaraj hissəsi də var. Ev böyük, biraz tez-tez video uzun alınmasın. Həqiqətən əla bir variant, digərdən 5 daş köşkünüdür. Əlavə həyətin sanuzelləri var orada, elə bu hissədən göstərir. Gəl qardaş içəri. Şəxsi istifadə üçün tikilmiş evdir. Bura giriş hissəsi evimizin. Deməli, burada evin içində sanuzel, bütün aksesuarlar quraşdırılıb. Mətbəx, görünən bütün əşyalar evdə qalır, ev əşya qarşı saxlayır. Qonaq otağıdır. Bu qonaq otağının 35 kvadrata yaxın sahəsi var. Geniş belə bir qonaq otağı, burada isə yataq otağı, həqiqətən otaqlar çox iridir. Yataq otağında 30 kvadrata yaxın sahəsi var. Çox təsadüf hallarda belə geniş otaqlı evlər satışa çıxır. Burada digər bir yataq otağı, zəhmət olmasa göstər, evimizin isitmə sistemi kombidir. Bütün pəncərələr dəmir barmaqlarla əhatə olunub. Gəl qonaq otağın bir də göstərək. Geniş belə bir qonaq otağı. Burada isə uşaqlar üçün nəzərdə tutulmuş belə bir yataq otağı var. Qaz, su, işıq çəkilib, tam hazır vəziyyətdə, mərkəzi kanalizasiya sisteminə qoşulub və təcili satılır. İlkin qiymət 97 min manatdır. Bu da son deyil. Ya alırsansa, ya sənin qiymətə razılaşacağam. Sağ olun.